Salam, xəbərlərin axşam buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Kraliçe 2-ci Elizaveta Londonda təxliyə edilir. Cahangir Hacıyevə qarşı 1,7 milyon manatlıq mülki iddia qaldırıldı. Elmlər Akademiyasının maliyyələşdirilməsi dayandırıldı. Kanal 13-ün efirində gedən və geniş maraqla qarşılanan bu mera verilişi onun qəhrəmanlarının narazılığına səbəb olub. Necə deyərlər, kürklərinə birə salıb. Zaman-zaman mətbuatda müstəqil kanallara qarşı çıxışları ilə yadda qalan bəzi deputatlar bu dəfə də ənənələrinə sadiq qalaraq sosial şəbəkələr və sosial mediada gedən verilişlər haqda sərt çıxışlar ediblər. Parlamentin bugün keçirilən iclasında sosial şəbəkələrin tənzimlənməsinə və bununla bağlı müvafiq qanunlara əlavə və dəyişikliklərin edilməsinə zəruriyyətin yarandığı deyilib. Sən demə, Kanal 13-ün efirində gedən bu meraq verilişi bəzilərinin canını vəlvələ salıb. Verilişdə haqqında danışılan bəzi deputatlar məqamdan istifadə edərək özlərini təmizə çıxarmaq istəyib və fikirlərinin təhrif olunduğunu dilə gətiriblər. Deputat Naqif Həmzəyev qeyd edib ki, sosial şəbəkələrdə təhqir, saxta profillərdən istifadə edən başqaları haqqında yanlış fikir formalaşdıran şəxslərə nəzarət gücləndirilməlidir. Əslində, sosial şəbəkənin bağlanmağı bu deputatlara sərf edir. Çünki, məsələn, Naqif Həmzəyev Məmməd Əmin Rəsulzadənin büstünə torba keçirilməsi ilə bağlı dedikləri, Hadar Əcəblinin müəllimləri işdən sonra fəhləlik etmək tövsiyəsi və yaxud süpürgəçilərin 3 saat işləyib 300 manat maaş almasını deməsi, Araz Əlizadənin Tahir Kərimlinin Azərbaycan himninə əl uzatmasını ictimailəşdirən sosial şəbəkələrdir. İl dilində belə bir söz var, soğan yeməmsən, işin niyə göynəyir? İçimizin göynəməməsi üçün sosial şəbəkələr yox, dediklərinizə və etdiklərinizə diqqət edin, əziz deputatlar. Mən şəhərdə baxıram, küçə təmizləyən qadınların bir qismi ağızlarını bağlayırlar. Mən onları qınamıram, onların haqqıdır, gizlənirlər ki, görməsinlər, bilməsinlər. 300 manat maaş alır, 3 saat işləyir. Ən yaxşı iş yeridir. Vergilər Nazirliyi Cahangir Hacıyevə qarşı 1,7 milyon manatlıq mülki iddia qaldırıb və həmin pulun Cahangir Hacıyevdən tutulub dövlət büdcəsinə köçürülməsini istəyib. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində mənimsəmədə təqsirləndirilən Azərbaycan Beynəlxalq Bankı Açıq Tipli Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sabiq sədri Cahangir Hacıyev, onun bacanağı İsmail Hidayətzadə, sabiq deputat Dünyamin Xəlilov və digərlərinin cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Hakim bildirib ki, zərər çəkmiş qismində Azərbaycan Beynəlxalq Bankı Açıq Tipli Səhmdar Cəmiyyəti, mülki iddiaçı qismində isə Aqrar Kredit Qapalı Səhmdar Cəmiyyəti bank olmayan kredit təşkilatı ilə Vergilər Nazirliyi tanınıb. Daha sonra Vergilər Nazirliyinin nümayəndəsi 1 milyon 752.359 manatlıq mülki iddia qaldırdıqlarını elan edib. O, həmin pulun Cahangir Hacıyevdən tutulub dövlətin büdcəsinə köçürülməsini istəyib. Azərbaycan Elmlər Akademiyasının əməkdaşlarına 63 hektar torpaq sahəsi ayrılıb. Bunu Elmlər Akademiyasının İşlər İdarəsinin müdür müavini Sərdar Əliyev deyib. Sərdar Əliyev bildirib ki, xüsusi komissiya yaradılıb, mütəxəssislər cəlb olunaraq ərazidə xəritələnmə və sahə bölgüsü işləri aparıb. Azərbaycan Milli Elmlər Akademiyasının əməkdaşlarının sosial vəziyyətin yaxşılaşdırılması və istirahətinin təşkil edilməsi məqsədi ilə qurumun Xızı kənd təsərrüfatı istehsalat kompleksinin balansından torpaq sahəsi ayrılıb. Bunu AMEA-nın İşlər İdarəsinin müdür müavini Sərdar Əliyev deyib. Sərdar Əliyev bildirib ki, xüsusi komissiya yaradılıb, mütəxəssislər cəlb olunaraq ərazidə xəritələmə və sahə bölgüsü işləri aparılıb. Stat: Akademiyanın elmi müəssisəsi və təşkilatlarının əməkdaşları üçün 63 hektar ərazidə hər bir 10 sot olmaqla 343 sahə ayrılıb. İdarə rəsmisi torpaq sahəsinin 2 il müddətinə verilməsinin nəzərdə tutulduğunu, səmərəli istifadə ediləcəyi təqdirdə müqavilənin uzadılacağını diqqətə çatdırıb. Ərazidə yaxın günlərdə yolların çəkilməsi prosesinə başlanacağını deyən Sərdar Əliyev sahələrdə bütün ekoloji tələblərə və sakitliyə riayət olunacağını söyləyib.
Araşdırmaçı jurnalist Cavanşir Həsənli Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevin Avropadakı biznesini ifşa edib. Ölkədə 1-2 kərxanasından başqa gözə elə bir biznesi dəyməyən, saytlarda özü haqda palas-palas yazılar çıxartdırıb dövlətçiliyə, xidmət və sədaqət minnətini boynumuza qoymağa çalışan bir icra başçısının da səsi Avropadan gəlir deyə yazıda dərc edilib. Daha bir məmurun sorağı Çexiyadan gəldi. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev Çexiyada şirkətlər açıb və elə idarə etməni də Çex qadınına həval edib. Sonra bir az da irəli gedib, Avstriyada növbəti şirkətini açıb. Tikinti materialları ticarətinə girişib. Cənab Əliyev Çexiyada şirkətini hələ Bakı Yol Tikinti 1 Açıq Tipli Səhmdar Cəmiyyətinin direktoru olarkən, yəni 2008-ci ilin yanvarın 18-də açıb. İlkin nizamnamə kapitalı 200 min kron olub. Ziyəddin Əliyev ilk əvvəl, yəni 2008-2009-cu illərdə şirkətin idarəçiliyini tanışı 1969-cu il təvəllüdlü Irina Mikhailikova həval edib. Lakin 2009-cu ildə aralarındakı narazılıqdan dolayı Ziyəddin Əliyev onu şirkətdən uzaqlaşdırıb. 2017-ci ilə aid illik maliyyə hesabatına görə icra başçısına aid bu şirkətin aktivləri 15 milyon kron, yəni yarım milyon dollar civarındadır. Ziyəddin Əliyev bu şirkət üzərindən Brno-da avtosalon və servis mərkəzi açıb, amma Ziyəddin Əliyev Avropada biznesini Çexiyə ilə məhdudlaşdırmayıb. Belə ki, 22 iyul 2017-ci il tarixində cənab Əliyev Avstriyanın paytaxtı Viyanada daha bir şirkət qeydiyyatdan keçirib. Britaniyalı məmurlar kral ailəsinin təhlükəsiz yerə təxliyəsi ilə bağlı soyuq müharibə dönəmində mövcud olmuş fövqəladə planı yenidən gündəmə gətirib. Çünki Londonda qiyam və qarşı durma ehtimalı getdikcə güclənir. Əgər Britaniya ilə Avropa Birliyi arasında Brexitlə bağlı gərginlik yaşansa, paytaxt Londonda sabitlik pozula bilər. Britaniya qəzetlərinin bir çoxu bazar günü bu kimi məlumatlar yayıb. The Mail of Sunday yazır ki, kral ailəsini Kraliçə 2. Elizabet daxil olmaqla Londondan uzaqda olan təhlükəsiz yerə köçürmək planı hökumətin diqqət mərkəzindədir. Martın 29-dan Britaniya ilə Avropa Birliyi arasında Brexit razılaşmasının ağrısız başa çatması üçün hökumət parlamentin dəstəyini almağa çalışır. Eyni zamanda hökumət və biznes dairələri Brexitlə əlaqəli ortaya çıxa biləcək gərginlikdən dolayı yarana biləcək itkiləri minimuma endirmək üçün bəri başdan hazırlıqlara başlayıb. İşgüzar qruplar geniş yayıla biləcək dağıntılar barədə xəbərdarlıq edib. Əgər Avropa Birliyi ilə gömrük anlaşmasının tənzimlənməsinə uzun vaxt gərəkərsə, Britaniyanın ərzaq və tibbi təchizatında boşluqlar yarana bilər, çünki Britaniya bir çox şeyi məhz Avropa Birliyindən idxal edir. 92 yaşlı kraliça keçən ay ilkin hesabat xarakterli çıxışı zamanı siyasətçiləri Brexitlə bağlı ortaq məxrəcə gəlməyə çağırmışdı. The Sunday Times-a açıqlama verən kral ailəsinin təhlükəsizliyinə cavabdeh olan Dave Davis deyib ki, əgər Londonda gərginlik yaşansa, kraliça Elizabetin paytaxtdan təxliyə olunacağı gözlənilir. Türkmənistan prezidenti Qurbanqulu Berdiməhəmmədov Elmlər Akademiyasının maliyyələşməsinin dayandırılması haqda fərman imzalayıb. Bu fərmandan sonra 26 elmi tədqiqat institutu və 1 seismoloji xidmət maliyyələşmədən kənarlaşdırılıb. Türkmənistanda Elmlər Akademiyasının maliyyələşdirilməsi dayandırılır. Ölkə mətbuatı xəbər verir ki, Türkmənistan prezidenti Qurbanqulu Berdiməhəmmədov müvafiq fərman imzalayıb. Elmlər Akademiyasının maliyyələşməsi mərhələli şəkildə 3 il ərzində dayandırılacaq. Bununla da ölkə hökuməti energetika sektorunda davam edən tənəzzül fonunda iqtisadiyyatı möhkəmləndirmək və vəsaitə qənaət etmək istəyir. Bu fərmandan sonra 26 elmi tədqiqat institutu və 1 seismoloji xidmət maliyyələşdirmədən kənarda qalıb. Türkmənistan Elmlər Akademiyasına həmçinin Ali Attestasiya Komissiyası, 17 ali məktəb, 2 tibbi araşdırma mərkəzi, 1 kitabxana və 2 tipografiya daxildir. Maraqlısı budur ki, Berdiməhəmmədov bu fərmandan 1-2 gün əvvəl, yanvarın 30-31-də Türkmənistan Elmlər Akademiyasının tərkibindəki bir sıra institutların birləşdirilməsi barədə fərman imzalanmışdı. Ancaq fevralın 1-dən bu qurumun maliyyələşməsi ümumiyyətlə dayandırıldı.
Nikol Paşinyanın rəhbərlik etdiyi Mənim Adımım fraksiyasından deputat, ölkə parlamenti sədrinin müavini Alen Simonya Ermənistanın bayrağının dəyişdirilməsini təklif edib. Bu deyib ki, Ermənistanın dövlət bayrağında xaç əks olunmalıdır. Ermənistanın dövlət bayrağında xaç da əks olunmalıdır. Ermənistan kütləvi informasiya vasitələri xəbər verir ki, bunu baş nazir Nikol Paşinyanın rəhbərlik etdiyi Mənim Addımım fraksiyasından deputat, ölkə parlamenti sədrinin müavini Alen Simonyan Facebook səhifəsində yazıb. Onun təklifi sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olub. Bayraqda xaç olmasının tərəfdarları və əleyhdarları da var. İdeyanı dəstəkləyənlər hesab edirlər ki, Ermənistan xristian dövlət olduğuna görə bayrağında xaç əks olunması da əsaslı addım olardı. Buna qarşı çıxanların qənaətinə görə bayrağın indiki forması daha böyük tarixi əhəmiyyətə malikdir. Qeyd edək ki, Alen Simonyan bir müddət əvvəl Ermənistan SSR-nin himninin bərpa olunması təklifi ilə də çıxış etmişdi. İraqın şimalında zəvvarların avtobusuna bombalı hücum olub, ölənlər var. İraqda zəvvarları daşıyan avtobusa qarşı hücum törədilib. Məlumata görə hadisə ölkənin şimalında Salahəddin vilayətində qeydə alınıb. Avtobusun keçdiyi yolda əvvəlcədən bomba döşənib. İçərisində İranlı zəvvarların olduğu nəqliyyat vasitəsinin hədəfə alındığı bombalı hücum zamanı bir nəfər ölüb, 7 zəvvar isə yaralanıb. Hələlik hücuma görə məsuliyyəti heç kim üzərinə götürməyib. Qeyd edək ki, adı çəkilən vilayətdə şiələrin müqəddəs imamlarından birinin məzarı yerləşir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah eyni vaxtda görüşmək ümidilə. Hələlik.